Kışlar gelsin. Başta Peri Hanım olmalı. Hey beni dünyaya bahşeden insan seni en müqəddəs bilir ama hem nurlu dünyam sayanın gözüm Salgınan bir xana yer, vallahi 100 min olman gələn, ay cahan,
keçirməyəbəz bir dolmaca anayı qatlardakı daxsana hay belə dağlardakı daxsana cənnət məkan var sana nə qədər ki saxsana Bacılar, bacılar sizden kurban. Bacılar, bacılar.